Onlar sizə təqdim etmək istəyirik. Gördüyünüz kimi avtomobilimiz 2022-ci il hibrid modelidir. Sağ hissədən zədəsi var idi. Faranı daha öncədən göndərmişdi ki, biz işlər sürətli getsin. Xırda ehtiyat hissələri isə artıq yoldadır, gəlir. Gördüyünüz kimi avtomobilin başqa qəzası yoxdur. Ön hissədən sadəcə olaraq sağ hissədən zədələnmişdi. Yəni işlər gedir hal-hazırda. Bundan əlavə gördüyünüz ağ rəngdə 2022 plug-in hibrid Santa Fe'miz var bizim. Ona da biz far alıb göndərmişdik. Digər ehtiyat hissələri isə yolda da hal-hazırda gəlir. Üzərinə taxılacaq. Çünki avtomobilimiz artıq rəngdən çıxıb, gördüyünüz kimi. Xırda işləri qalıb, xırda toxunuşlardan sonra artıq müştərimizə təhvil verəcəyik. Plug-in hibrid avtomobilimiz hər azdan unutmuşuq, təmir prosesi də bizdədir. Əlavədən olaraq müştərimizin 4-cü seri avtomobili gəlib. Avtomobilimiz sol hissədən qəzalı olmuşdu. Avtomobilimiz sol hissədən qəzalı olmuşdu, gördüyünüz kimi.